Günün ilk xəbər buraxılışı ilə studiyada mən Lalə Məmmədova xoş gördük. Anonslar. Paris 2024 yay Paralimpiya oyunlarında Azərbaycan yığmasının hesabına daha bir qızıl medal əlavə olundu. Birinci vitse-prezident Mehriban Əliyeva üçüncü qızıl medalı qazanan para atlet Lamiyə Vəliyevanı təbrik etdi. Qarabağ Universiteti yeni tədris ilinə tam hazırdır. İşğaldan azad ərazilərdə yeni dərs ilində daha hansı yeniliklər olacaq? Təhsil Nazirinin ASTV-yə eksklüziv müsahibəsindən biləcəksiniz. Romada Kolizeydəki Zəfər tağını ildırım vurdu. Eramızın 4-cü əsrinə aid tarixi tikilinin bir neçə hissəsi uçdu. Abşeron yarımadası və Xəzər sahili ərazilərdə havada müşahidə olunan tozun miqdarı azalır. Azərbaycan Fransanın paytaxtı Parisdə keçirilən yay Paralimpiya oyunlarının medal sıralamasında 22-ci pilləyə yüksəlib. Bu, paraatlet Lamiyə Vəliyevanın 100 metr məsafəyə qaçışda qızıl mükafat qazanması sayəsində mümkün olub. Hazırda Azərbaycan yığmasının hesabında 3 qızıl, 1 gümüş və 1 bürünc medal var. Birinci vitse-prezident Mehriban Əliyeva Azərbaycan paraatleti Lamiyə Vəliyevanın Paris 2024 yay Paralimpiya oyunlarında qızıl medal qazanması ilə bağlı paylaşım edib, ura növbəti qələbəmiz 4 qat dünya çempionu Lamiyə Vəliyeva Paris 2024 yay Paralimpiya oyunlarında qızıl medal qazandı. İdmançımızı səmimi qəlbdən təbrik edirəm. Azərbaycan azarkeşlərinə bəxş etdikləri sevincə görə bütün qaliblərə təşəkkürümü bildirirəm. Qarabağ Universiteti yeni tədris ilinə tam hazırdır. Universitet 1200 tələbə və 150 nəfərli pedaqoji heyəti ilə tədrisə başlayacaq. ASTV Xəbərə eksklüziv müsahibəsində Elm və Təhsil Naziri Emin Əmrullayev işğaldan azad ərazilərdə yeni ümum təhsil məktəbləri barədə də məlumat verib. Bu il işğaldan azad olmuş ərazilərdə bir neçə məktəbin açılışı planlaşdırılıb. Xüsusi vurğulamaq istəyirəm ki, Şuşa bir nömrəli məktəbi, o cümlədən Xankəndi şəhərində tarixən Azərbaycan dilli məktəb olan Nizami Gəncəvi adlı 4 nömrəli məktəb, o cümlədən Xocalı şəhərindəki məktəbimiz və bir sıra digər Sus kəndində və digər kəndlərdəki məktəblərimizdə də artıq tədrisə hazırlıq prosesi tam başa çatıb və bu məktəblərimizdə bir neçə yüz, yəni hər birində olmaqla şagird gözləyirik. Artıq Füzuli şəhərində, yəni Laçın şəhərində, o cümlədən Cəbrayıl şəhərindəki məktəbimizdə açılması planlaşdırılır. Yəni kifayət qədər böyük coğrafiyamız genişlənir və bugünkü şagird sayı artıq 1000 nəfərlər də ölçüləcək. Eyni zamanda Kəlbəcər şəhərindəki bu məktəbimiz biraz fərqli model üzərində qurulur. İlk dəfə olaraq kompleks formatında, yəni həm uşaq bağçası, həm məktəbə qədər təhsil müəssisəsi, həm peşə təhsili sinifləri, eyni zamanda STEM və məktəbə hazırlıq bölmələrini də özündə birləşdirən bu kompleks düşünürəm ki, Kəlbəcər sakinlərinə və buradakı az yaşlı bizim şagirdlərimiz üçün dövlət başçısı tərəfindən çox böyük bir hədiyyə olacaq və eyni zamanda bilirsiniz ki, Qarabağ Universitetində də biz artıq bütün tədris prosesi bitib və tədris prosesinin hazırlığı daha doğrusu bitib və 1200 nəfər tələbə, 150 nəfər müəllim və inzibati heyətlə bu ilki tədrisə başlamağı planlaşdırırıq. Əməkdaşlarımızın prezidentin izi ilə Kəlbəcərdə çəkilişləri davam edir. Bu dəfə Kəlbəcər rayonunun İstisu qəsəbəsində Azərişıq Açıq Səhmdar Cəmiyyətinin 110-35 kilovoltluq İstisu yarımstansiyası haqda məlumat verəcək. Birbaşa bağlantıda olan əməkdaşımız Ayşən Cümşüdovanı eşidək. Ayşən. Arxadakı əzəmətli dağ əslində bizim harada olduğumuzun göstəricisidir. Biz Kəlbəcərdəyik. Kəlbəcərdən çəkilişlərimiz davam edir. Hazırda Kəlbəcərdə olduğumuz məkan məhz relyefinə görə ən ucqar ərazidə yerləşən Azərişıq Açıq Səhmdar Cəmiyyətinin 110 kilovoltluq isti su yarımstansiyasıdır ki, məhz Kəlbəcərin bu cür dağlıq ərazisində, bu cür relyefə malik bir ərazisinə də belə artıq işıq elektrik xətləri çəkilir. 110 kilovoltluq yarım stansiyanın açılışı ötən gün Prezident İlham Əliyev və Mehriban xanım Əliyeva tərəfindən həyata keçirildi. Bu stansiya qeyd etdiyimiz kimi məhz Kəlbəcərin relyefinə görə ən ucqar ərazisində yerləşən bir yarım stansiyadır.
Kəlbəcər rayonunda deməli bu yarım stansiyanın və isti su mineral su zavodunun elektrik təchizatı məqsədi ilə 110 kilovatlıq və 2 ədəd 40 meqavat gücündə isti su yarım stansiyası inşa edilib. Bu yarım stansiya 110 kilovatlıq Kəlbəcər yarım stansiyasından çəkilən 110 kilovatlıq 2 dövrəli hava xətti vasitəsilə elektrik enerjisi ilə təmin edilir. Yeni inşa edilən yarım stansiyanın 110 kilovatlıq Qorçu və Laçın yarım stansiyalarla əlaqələndirilməsi nəticəsində 110 kilovatlıq dairəvi elektrik təchizatı sxeminin yaradılmasına nail olunacaq. Kadrlardan da göründüyü kimi burada dağlıq relyefdə yerləşməsinə baxmayaraq ən müasir standartlara cavab verən avadanlıqlarla təchiz olunub. Yarım stansiyada 110 kilovatlıq 40 meqavat gücündə 2 transformator, müasir standartlara cavab verən 110 və 35 kilovatlıq eleqaz açarlı yuvalar quraşdırılıb. Burada müasir elektron tipli relye mühafizəsi və avtomatika sistemi ilə təchiz edilib. Burada gələcəkdə yarım stansiyadan 35 kilovatlıq özü daşıyan izolyasiyalı naqillərdən ibarət xətlərin çəkilməsi ilə isti su, alagöllər, zəylik, zar və s. yaşayış məntəqələrinin elektrik təchizatının dayanıqlığını təmin olunacaq və yarım stansiya bərpa olunan enerji mənbələrinin inteqrasiyası üçün də müasir cihaz və avadanlıqlarla təchiz edilib. Burada növbətçilər üçün də müvafiq otaqlar, idarə etmə və mühafizə otaqları inşa edilib və yarım stansiyanın ətrafı göründüyü kimi xeyli abadlaşdırılıb, ağaclar əkilib və bu da ərazinin dağlıq bir ərazidə olmasına baxmayaraq necə gözəl abadlaşdırıldığının bir bariz nümunəsidir. Dağlıq bir ərazidə yerləşən açıq zəmində cəmiyyətinin relyefi çətin bir ərazidə işıq xətlərinin, elektrik xətlərinin çəkilməsi həqiqətən də olduqca təqdirə layiq və əhəmiyyətli bir hadisələrdən biridir. Bəli, hələ ki bizim sizə çatdırmaq istədiklərimiz bu qədərdir. Qarşıdakı buraxılışlarda daha ətraflı məlumatlar verməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm sizə Ayşəm, əməkdaşımız Ayşəm Cümşüdova Kəlbəcərdə elektrik yarımstansiyası haqqında bizə məlumatları çatdırırdı. Dünya gündəmi ilə davam edirik. Ukraynanın qərbi Rusiya qoşunlarının kütləvi hava zərbələrinə məruz qalıb. Mülki əhali arasında çoxsaylı itkilər var. Hücumlar fonunda Ukraynanın əsas siyasi fiqurlarından olan Xarici İşlər Naziri Dmitri Kuleba istefa verib. Rusiya qoşunları Ukraynaya növbəti raket və dron hücumu həyata keçirib. Hədəflər arasında Lvov şəhəri də olub. Şəhər meri Andrey Sadovyun sözlərinə görə, hücum nəticəsində mərkəzi dəmir yol vağzalının ərazisində yerləşən yaşayış binaları və iki məktəb alışıb. Son məlumatlara görə 3-ü azyaşlı olmaqla 7 nəfər həlak olub, 40-a yaxın mülki şəxs xəsarət alıb. Krivoy Rog şəhərinə də raket zərbəsi endirilib. Nəticədə azı 5 nəfər xəsarət alıb. Otel və ondan çox yaşayış binasına ziyan dəydiyi bildirilir. Ukraynanın qərbinə endirilən hava zərbələri ilə əlaqədar Polşa döyüş təyyarələrini havaya qaldırıb. Polşa hava məkanının təhlükəsizliyini təmin etmək üçün lazım olan hər şeyi edir deyə Polşa ordusunun X səhifəsində yaydığı məlumatda bildirilir. Ötən gün Poltavada hərbi məktəbə endirilən raket zərbəsi nəticəsində isə həlak olanların sayı 52 nəfərə çatıb. 270-dən çox adamın xəsarət aldığı bildirilir. Hadisə yerinə 200-dən çox xilas edici və 50-dən çox texnika cəlb edilib. Ötən gün Sumidədə universitet binası ballistik raket zərbəsinə məruz qalıb. Nəticədə binanın qismən dağıldığı, bir nəfərin yaralandığı bildirilir. Rusiyanın Poltavaya zərbəsindən sonra Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Kiyevə hava hücumundan müdafiə sistemləri vəd edib. Amerika Birləşmiş Ştatları prezidentinin sözlərinə görə Vaşinqton Kiyevi müdafiə üçün lazımi vasitələrlə təmin etməyə davam edəcək. Hücumlar fonunda Ukraynanın Xarici İşlər naziri Dmitri Kuleba istefa ərizəsini yazıb. Bu barədə Ukrayna Ali Radasının sədri Ruslan Stefançuk Facebook sosial şəbəkəsində məlumat verib. Ukrayna Ali Radası Ukraynanın Xarici İşlər naziri Dmitri Kulebadan istefa məktubu alıb deyə Stefançuk bildirib. Parlament sədri əlavə edib ki, müraciətə növbəti plenar iclasın birində baxılacaq. Dmitri Kulebanı böyük ehtimalla onun birinci müavini Andrey Sibiga əvəzləyəcək. Kuleba ilə yanaşı daha 5 nazir və baş nazirinin müavininin də istefa ərizəsi yazdığı barədə məlumatlar yayılıb. Xavər Əliyeva, İlkin Əli, ASTV Xəbər.
İsrail qüvvələrinin İordan çayının qərb sahilində reydləri davam edir. Əl-Cəzira telekanalının məlumatına görə səhər saatlarında İsrail hərbçiləri Hebron, Betlehem və Əl-Azza qaçqın düşərgəsində küçələri bağlayaraq evlərə basqınlar ediblər. Reuters isə xəbər verir ki, ötən gün Tulkamdakı əməliyyatlar zamanı iki fələstinli öldürülüb. İsrail hərbçiləri bildiriblər ki, silahlı müqavimət göstərən iki nəfərin yerləşdiyi ev mühasirəyə alınıb və mülki şəxslər təxliyə edildikdən sonra silahlılar məhv ediliblər. Xatırladaq ki, İsrail qüvvələri avqustun 28-dən İordan çayının qərb sahilində geniş miqyaslı reydlər keçirir. Əməliyyatları başlayandan bəri bölgədə azı 34 fələstinli həlak olub. İtaliyada qeyri-adi hadisə baş verib. Belə ki, Romada Kolizeydəki İmperator Konstantinin zəfər tağını ildırım vurub. Hadisə nəticəsində tağın bir neçə hissəsi qopub. Bildirilib ki, bütün fraqmentlər götürülərək təhlükəsiz yerə yerləşdirilib. Artıq dəymiş ziyanın qiymətləndirilməsinə başlanılıb. Konstantin zəfər tağı eramızın 4-cü əsrində xristianlığı qəbul edən ilk Roma İmperatoru Konstantinin rəqibi Makentius üzərində qələbəsi şərəfinə tikilib. Təxminən 25 metr hündürlükdədir və əsas turizm məkanı olan Kolizeyin piyadalar üçün nəzərdə tutulmuş ərazisində yerləşir. Şimşək çaxandan sonra elə buradakı tağa və daha sonra küncə dəydi. Və biz bunun uçmağını gördük. Qopan hissənin nə qədər böyük olduğunu görmək üçün isə geri qayıtdıq. 2025-ci il üçün Aqrar Subsidiya Şurası subsidiya əmsallarını açıqlayıb. Şuranın qərarına əsasən damcı suvarma sistemi ilə təmin olunan intensiv meyvə bağları üçün şərtlər müəyyən edilib. 2024-cü ilin sentyabrın 1-dən 2025-ci il dekabrın 31-nə dək intensiv fındıq bağlarının hər hektarına 4400 manat, intensiv nar bağlarının hər hektarına 3000 manat və intensiv zeytun bağlarının hər hektarına 5600 manat əkin subsidiyası veriləcək. Quba Xaçmaz və Şəki Zaqatala iqtisadi rayonlarında və Xocavənd rayonunda 1 hektara minimum 650 ədəd sertifikatlı tingin əkildiyi intensiv fındıq bağlarına 4400 manat əkin subsidiyası təyin olunub. Avtomobil benzini və dizel yanacağının qiymət artımının bir hissəsinin kompensasiya edilməsi məqsədi ilə gələn ildən dənli və dənli paxlallar, kartof, tərəvəz, yonca əkinlər üçün subsidiyalar da artırılacaq. Bundan əlavə, zeytun bağlarının salınmasına görə əkin subsidiyasının verilməsi üçün minimum sahənin 2025-2026-cı təsərrüfat ilində 50 hektar, cari təsərrüfat ilində isə 15 hektar olaraq müəyyən edilməsi nəzərdə tutulur. Yeni qərara əsasən işğaldan azad olunmuş ərazilərdə aparılan əkinlərlə digər ərazilərdə aparılan əkinlərə görə veriləcək subsidiyaların əmsalları fərqlənəcək. Məsələn, azad olunmuş ərazilərdə aparılan taxıl əkinlərinə görə əgər həmin sahələr müasir suvarma sistemlərinə, məsələn pivot sistemi ilə təmin olunmuş sahədirsə, hər hektara görə 400 manat subsidiya veriləcək. Dəmiyə əkinləri və ya müasir suvarma sistemi ilə təmin olunmamış əkinlərə görə isə azad olunmuş ərazilərdə 140 manat subsidiya verilməsi nəzərdə tutulur. Digər bölgələrdən görsünüz ki, kifayət qədər fərq vardır. Müasir suvarma sistemi ilə təmin olunmuş ərazilər, əgər digər ərazilərdə 290 manat subsidiya verilirsə, azad olunmuş ərazilərdə bu rəqəm 400 manat təşkil edəcək. Paytaxtda daha bir yol bağlanır. Sentyabrın 6-sı səhər saat 6-dan etibarən 8 noyabr prospektində aparılacaq təmir işləri ilə əlaqədar Ramiz Quliyev küçəsindən Zığ dairəsi istiqamətində avtonəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılacaq. Sürücülərdən hərəkət istiqamətlərində uyğun alternativ yollardan istifadə etmələri tövsiyə olunur. Bakıda və Abşeron yarımadasında, həmçinin Xəzər dənizi sahili boyu ərazilərdə müşahidə olunan tozun konsentrasiyasında dünənlə müqayisədə azalma müşahidə olunur. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat verib. Bildirilib ki, bugün ölkə ərazisində şimal-şərq istiqamətli küləklərin şimal-qərb küləkləri ilə əvəz olunması proqnozlaşdırılır. Bu səbəbdən də havada tozun miqdarının axşam saatlarından başlayaraq tədricən azalacağı gözlənilir. Hadisələrin inkişafı ASTV Xəbərin növbəti buraxılışlarında nəzərdən qaçırmayın. Diqqətinizə görə minnətdaram. Görüşərik.